Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin iştirakı ilə Sumqayıt şəhəri üçün mühüm əhəmiyyət daşıyan yeni layihə üzrə kredit sazişi imzalanıb. Saziş iyunun 18-də Prezident İlham Əliyevin Ərəb Koordinasiya Qrupuna daxil olan üzv qurumların rəhbərlərindən ibarət nümayəndə heyəti ilə keçirdiyi görüşdən sonra rəsmiləşdirilib. Layihə Sumqayıtda yeni tullantı su təmizləyici qurğunun tikintisini nəzərdə tutur və şəhərin su kanalizasiya infrastrukturunun müasirləşdirilməsinə xidmət edəcək. Bununla yanaşı Azərbaycan Respublikasının İqtisadiyyat Nazirliyi, Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyi və Ərəb Koordinasiya Qrupunun üzvləri arasında Abşeron yarımadasında 33 yaşayış məntəqəsinin su təchizatı və kanalizasiya sistemlərinin tikintisi layihəsi üzrə əməkdaşlığın genişləndirilməsinə dair anlaşma memorandumu da mübadilə olunub. Həyata keçiriləcək layihələrin Sumqayıtın ekoloji vəziyyətinin yaxşılaşdırılmasına, tullantı sularının müasir standartlara uyğun təmizlənməsinə, ətraf mühitin qorunmasına və şəhərin dayanıqlı inkişafına mühüm töhfə verəcəyi gözlənilir. Sumqayıt TV olaraq mövzu ilə bağlı ən son yenilikləri diqqətinizə çatdırmağa davam edəcəyik.